Real TV Şirvandan xəbər verir. Biz hazırda Şirvan Rehabilitasiya Mərkəzindəyik. Bugün bura mediatur təşkil olunub və qazilərin müalicəsi daha yaxından tanış olmaq üçün elə biz də bura gəlmişik. Qeyd edim ki, ölkə ərazisində Şirvan Rehabilitasiya Mərkəzi daxil olmaqla 12 rehabilitasiya mərkəzi var ki, hansı ki burada əsaslı və yenidən qurma işləri aparılıb və hazırda qazilərin müalicəsi tam sürətlə elə burada davam edir. Hansı ki qazilərə hansı istiqamətlərdə müalicə və müayinələr lazımdır? Məsələn, psixoloji dəstək və ya digər istiqamətlərdə də burada rehabilitasiya mərkəzində bunlar aparılır. Elə mənim də yanımda hazırda Dövlət Tibbi Sosial Ekspertiziya və Rehabilitasiya Agentliyinin İdarə Heyətinin sədr müavini Elxan Əzizov var. Xoş gördük Elxan müəllim. Salam, Elxan müəllim, qazilərin müalicəsi tam sürətlə davam edir. Bugünə qədər nə qədər qazi protezlə təmin olunub, nə qədər müalicə olunub, bu barədə ətraflı məlumat verərdiniz? Deməli, məlumat üçün bildirim ki, ümumən Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda aparılan hərbi əməliyyatlar zamanı yaralanan, kontuziyalanan, travmalanan bizim hərbi qulluqçularımıza Azərbaycan Respublikası Əmək Əhalinin Sosial Müdafiəsi Nazirinin tabiliyində Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyi tərəfindən həm tibbi sosial ekspertiza, həm də rehabilitasiya xidmətləri intensiv şəkildə göstərilir. Bunlardan biz hal-hazırda Şirvan Rehabilitasiya Mərkəzindəyik ki, ümumən deyim, bizdə 1300-ə yaxın qazilərimizə bu sahədə rehabilitasiya xidmətləri sahəsində və psixoloji yardım sahəsində xidmətlər göstərilmişdir. Bu xidmətlər bizim əsasən həkim rehabilitoloqlar, loqopedlər, psixoloqlar tərəfindən göstərilir. Bu Şirvan Rehabilitasiya Mərkəzində təxminən 100-ə yaxın bizim qazilərimiz xidmət alıblar və hal-hazırda da davam etdirilir bu sahədə xidmətimiz. Ümumən deyim ki, nəinki qazilərimiz, hətta ehtiyac varsa onların ailə üzvlərinə, şəhid ailələrinin üzvlərinə sosial-psixoloji yardım göstərilir. Ümumən bizdə 650 nəfər qazilərimizə müxtəlif rehabilitasiya vasitələri ilə təmin olunub. O cümlədən 19 nəfər yüksək texnologiyalı protez vasitələri ilə təmin edilib. Hal-hazırda 32 nəfərin yuxarı ətrafların yenə də yüksək texnologiyalı protez vasitələrinin təmin edilməsi istiqamətində iş aparılır, istehsal prosesi gedir. Yaxınlaşan zamanlarda onlar da təmin ediləcəkdir. Bundan sonra agentlik tərəfindən başqa hansı işlərin görülməsi nəzərə tutulur qazilər üçün? Bizdə əsasən bizim agentlikdə göstərilən sosial-psixoloji xidmətlərdir və rehabilitasiya xidmətlərdir. Yəni burada onların aldıqları xəsarətin, travmanın ağırlıq dərəcəsindən asılı olaraq onlara rehabilitasiya xidmətləri göstərilir. Rehabilitasiya xidmətlərinin göstərilməsindən öncə də bunların tibbi sosial ekspertiza xidməti göstərilir, yəni əlillik vəziyyəti qiymətləndirilir. Artıq 500-ə yaxın bizim qazilərimizə əlillik təyinatları aparılıb. Ağırlıq dərəcəsindən asılı olaraq 1-ci, 2-ci, 3-cü qrup əlilliklər verilir. Bu istiqamətdə dediyim kimi həmçinin ailə üzvlərinə də bizim sosial-psixoloji xidmətlərimiz var. Təşəkkür edirik Elxan müəllim, ətraflı məlumata görə. Qeyd edim ki, müsahibim Dövlət Tibbi Sosial Ekspertiziya və Rehabilitasiya Agentliyinin İdarə Heyətinin sədr müavinində o bizə Şirvan Rehabilitasiya Mərkəzində aparılan qazilərin müalicəsi və ümumilikdə ölkə ərazisində qazilərin müayinə və müalicəsinin hansı yerdə olduğu barədə ətraflı məlumat verdi. Bir daha qeyd edim ki, hazırda 1300 qaziyə rehabilitasiya və sosial-psixoloji xidmətlər göstərilib. Bizim Şirvan Rehabilitasiya Mərkəzindən çatdıracaqlarımız bu qədər. Sizsə ölkədə və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə, mütləq şəkildə Real TV-nin efirini izləməkdə qalın.